torpaq mənimdir. Ancaq bunlar məni məhkəməyə verdilər. Gör iş nə yerə qaldı ki, hətta məhkəməni belə gözləmədən, məhkəməni gözləmədən bunlar burada bu işləri görürlər. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Şirin Dil Cananov bildirir ki, yaşadıkları kənddə imkanlı şəxs olan Zöhrab Ağakişiyev öz maddi imkanından istifadə edərək istədiklərini edir. Vətəndaş əlavə edir ki, onun babasının babasından miras qalan torpaq sahəsini ona məlumat verilmədən notariatla birləşərək öz adına keçirib. Şikayətçi bununla əlaqədar aidiyyət orqanlara müraciət etsə də səyləri nəticəsiz qalıb. Kəndimizə bir pullu peyda olub Almaniyada yaşayır. Kimin torpağına həyətiyyən sahəsində gözü düşür, bütün yollardan istifadə edir o torpağı ələ keçirdir. Və gördüyünüz kimi bu dəqiqə mənim babamın babasından qalan həyətdir. Vəsiyyətnamə ilə mənə verilib. Bundan əlavə tək burada mənim hüququm yox, həmçinin əmim uşaqlarının, qardaşımın, bacılarımdır, hamımızın, hamımıza miras qalan bu həyətdir. Lakin Akif Zöhrab pul hesabına bu torpağı əlimizdən alıb, daha doğrusu işğal edir. Cəlilabad rayonunun bir nömrəli notariat kontrolunun, kantorunun rəisi Lətif Fəracovun köməkliyi nəticəsində. Lətif Fəracov bu əvvəl araşdırmalı idi, lakin araşdırma aparamadan mənə məlum olmayan naməlum səbəblərdən bu torpağı ona verib. Mən uzun şikayətlərdən sonra iş, daha doğrusu torpaq mənimdir, ancaq bunlar məni məhkəməyə verdilər. Gör iş nə yerə qaldı ki, hətta məhkəməni belə gözləmədən, məhkəməni gözləmədən bunlar burada bu işləri görürlər. Bu kəhətimin 12 sotkası alıb. Bu, həmin onun aldığı ərazi isə o vaxt müvəqqəti əmim Canan Abaya verilən torpaq idi. Bu, burada sonra müvəqqəti olsun, burada söhdü etdi. Bunu isə Cəlilabadın Günəş Keçən İslahat Komissiyası bu 12 sotkanı birinin adına keçirdi. Burada nə atamın razılığı ərzası olub, nə də anamın. Bu kəhətimin 12 sotkası alıb. Bu, həmin onun aldığı ərazi isə o vaxt müvəqqəti əmim Canan Abaya verilən torpaq idi. Və burada sonra müvəqqəti olsun, burada söhdü etdi. Bunu isə Cəlilabadın Günəş Keçən İslahat Komissiyası bu 12 sotkanı birinin adına keçirdi. Burada nə atamın razılığı ərzası olub, nə də anamın. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, bu özbaşınalığın aradan qaldırılmasını və ona məxsus olan torpağın ona verilməsini xahiş edir. Aidiyyatı qurumlara müraciətim odur ki, haqq ədaləti tərəfində olsunlar, korrupsiya yox desinlər. Cənab Prezident, xahişim də sizdən odur ki, bu cür hələ bilinmir hansı yolla pullar qazanıb. Burada cəmaatı göz yaşlı qoyan Ağakişiyev Zöhrabın gəlir mənbəyi yoxlanılsın.